Yolu bu dünyadan düşen herkesin taleyi yüzüne gülse ne vardı? Hamı yetişseydi öz arzusuna, sonra öz hoşuyla ölse ne vardı? Ürəyimin ümidlə döyünür təndə, həyat da fanidir, ömür də, gün də. Bizi nə gözləyir, bilmir göndə, yaxşı bir izimiz qalsa, nə vardı? Hanı gücü ilə özün öyənlər, dünyanın sahibi mənəm deyənlər, Rəbbə yox, şeytana boyun əyənlər, Hakka, din imana gelse ne vardı? Mert mazarlık eden, bed olan kester, insanlığa kenar, yad olan kester, tali karaldanlar, yamanlar, pisler, hamısı düz yolda olsa ne vardı? Səxavət yolundan izin silenler, adın itirenler, özün silenler, Qızıl qablarının tozun silənlər, Məzlumun yaşını silsə, nə vardı? Furqani, ruzunu Allahdan istə, Qəlbində hər zaman gül çiçək bəstə, Bu həyat qurulub yaxşılıq üstə, Hamı bu hikməti, hamı bu hikməti bilsə,